Muxtarı inkar elə, canını qurtar. Muxtar bizim bu işimizlə göydən yerə enməyəcək. Əhd bağlamışam ki, ərimin şad günündə də, pis günündə də onunla bir yerdə olum. Məndən əhdimi sındırıb ərimə xəyanət eləməyimi istəmə. Təhlükə vaxtı ərindən üz döndərmək insafdan deyil. Muxtarın gördüyü işi yalnız özü kimi böyük şəxsiyyətlər görə bilər. Sen bu cür sözler danışmakla kanını heder edeceksin. Mən bu həngamənin bir qurban tələb elədiyini bilirdim. Siz əvvəldən şəriət, qeyrət və şərafət şüarlarını etməklə vicdanlı olduğunuzu söyləyəndə qəlbinizdən pis niyyətlərin keçdiyini hiss elədim. Sizin kimi zəif və rəzil kişilər Muxtarın müqəddəs müqavimətinə dözə bilməzlər. Siz Muxtardan qorxursunuz. Adını eşidəndə tir-tir əsirsiniz. Xudahafiz Nariyə. Hürrəni sənə tapşırıram. Söz ver ki, ona analıq eləyəcəksən.